Tamile, sana böyle bir sual vereyim. Böyük miqdarda borcu qaytarandan sonra adam rahat olur. Rahat nəfəs ala bilir, rahat geyinib keçinə bilir, yenidən rahat borc ala bilir, rahat kökələ bilir. Rahat kökələ bilir. Elə bir borcu qaytarıbsan. Hə də, rahatsan da. Mən qaytarmışam, hə. Borcu qaytaran oxşuyursan. Mən də, hə, oxşuyuram, amma inansız ki, hələ çox heç kimdən borc almamışam. Şükür Allah, nə gözəl. Hə, yox, yox, yox. Alan səni, mən bir siz heç deyəm. Kimə möhtac edəməsən. Mən belə qədimi adamam biraz. Mənim nə banklardan işim yoxdur. Ay, nəsə orada bankdan pul götürürsən, ha. Sonra kimsə sənə zamin durmalıdır. Bəli. Sonra sən o zamindən qaçırsan. Aha. O zamin səni tutur. Sən gizlə. Ondan elə qorxuram ama ki. Amma söhbəti bilirsən. Eşitmişəm. Çünki bir dəfə belə bir hadisə gəlməli idi. Çox yaxın bir, deməyim, inciyər məndən. Hə, o telefonu söndürmüşdü və bir də telefona cavab verməmişdi o adamın. Çünki o adam deyib ona ki, mənə zamin durarsan, bu deyib, hə, hə, sabah danışarıq. Səhər o telefonla artıq əlaqəsi də olmayıb. Deyirəm, elə əvvəldən deyərdim, deyirəmirəm. Yox, utandım axı da, özü başa düşərdi ki, deyirəm, saxı, demirsən ki, mən bunu eləyəcəm. Yox, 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 indi mən dedim, onu demədim axı, mən başqa cür. Nəysə belə, ona görə bilirəm bu söhbətlər, belə şeylər var. Amma kiməsə zamin olmuşam. Bank söhbətində. Yəni kimsə gedib, misal üçün, Namik gedib, banka deyib ki, gecən yeri Kamilə zamin ola bilərsən, mən buradan filan qədər pul götürürəm. Elə təklif də olmayıb sənə. Bilirlər ki, eləmirəm. Hə, eləmirəm. Əvvəldən ən yaxınını çevirəm, çox balacadır. Sən o adamla fərqin odur ki, sən əvvəldən deyirsən ki, eləmirəm. Mən çevirəm, çox balacadır. Onları yığmışam yanma, deyirəm, baxın da, birdən banka filan zamin, mən yox.